Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xəbərlərə Baku City Hospitalın urologu androloqu Mir Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. 050-662-6992 nömrəsinə zəng edib, tamamilə ödənişsiz böyrəklərinizdəki daşlardan qurtula bilərsiniz, təbii ki, icbari tibbi sığorta xətti ilə. Keçid edək xəbərlərimizə. Hazırda dünyada 8,2 milyard insan yaşayır. Bu barədə Birləşmiş Millətlər Təşkilatı açıqlama verib. Dünya əhalisi günüdür, 11 iyul. Biz isə bununla bərabər dünyada insanlar ən çox hansı xəstəliklərdən həyatını itirir, statistikasını da axtarıb tapmışıq. Gəlin, baxaq görək, ilk 10 siyahıda hansı xəstəliklər dayanır. 11 iyul Ümumdünya Əhali Günüdür. Birləşmiş Millətlər Təşkilatının yaydığı hesabata əsasən, hazırda dünyada 8,2 milyard insan yaşayır. Qurumun proqnozuna əsasən, dünya əhalisi 2080-ci illərin ortalarına pik həddinə çatacaq, təxminən 10,3 milyard nəfərə yüksələcək. Xatırladaq ki, dünya əhalisinin ömrünün vaxtsız sonlandıran xəstəliklər siyahısı da açıqlanıb. Ümumdünya Səhiyyə Təşkilatının və Our World in Data saytının rəsmi açıqlamasına görə, siyahıda az fərqlə birinci yerdə işemik ürək xəstəlikləri, ikincidə isə insult dayanır. Hər ikisi 10 milyona yaxın insanın həyatına son qoyur. 3 ilə 4-cü pillələrdə isə hər il 4 milyona yaxın insanın ölümünə səbəb olan xroniki obstruktiv ağciyər xəstəlikləri və aşağı tənəffüs yollarının infeksiyaları yer alıb. 5-ci yerdən 10-cu yerə qədər olan xəstəliklər illik 2 milyon insanın həyatına son verir. Bunlar traxeya, bronx ağciyər xərçəngi, Alzheimer və digər demensiyalar, ishal, şəkərli diabet və nəhayət 10-cu yerdə böyrək xəstəlikləri. Sumqayıtda kütləvi zəhərlənmə baş verib və hazırda araşdırma aparılır. Baxaq görək səbəbləri nədir və neçə nəfər zəhərlənib. Kütləvi zəhərlənmə faktı qeydə alınıb. Sumqayıt şəhərində yerləşən zavodlardan birində çalışan işçilərin qida zəhərlənməsindən şəhər xəstəxanasına müraciət etməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Tibbi ərazi bölmələrinin idarə etmə birliyi Sumqayıtda zavodda kütləvi zəhərlənmə faktı ilə bağlı açıqlama verib. Sumqayıt tibb mərkəzinin nəzdində olan 1 nömrəli şəhər xəstəxanasına 53 nəfər, 48-i kişi, 5-i qadın olmaqla müraciət edib. Qida zəhərlənməsi diaqnozu təyin edilən şəxslərə zəruri tibbi xidmətlər göstərilib, hamısı ambulator müalicə üçün evə buraxılıb. Zəhərlənmənin səbəbinin müəyyənləşdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi əməkdaşlarının iştirakı ilə yeməkxanada olan qidalardan nümunələr götürülərək müvafiq ekspertizalar təyin edilib və digər zəruri prosedurlar icra olunub. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə, agentliyin müfəttişləri tərəfindən yeməkxanada olan müxtəlif qida məhsullarına nümunələr götürülüb, müvafiq analizlərin aparılması məqsədi ilə laborator müayinələrə cəlb edilib. Hazırda araşdırmalar gedir. Araşdırmaların nəticələri ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək deyə qeyd edilib. Deyəsən, implantlar tarix olur, çünki yaponlar yeni diş bitirmək üsulu tapıblar. Yapon alimləri dünyada ilk dəfə dişlərin böyüməsi üçün dərman hazırlayıb. Bu barədə Kyoto Universitetinin alimləri məlumat verib. Bu möcüzəvi dərmanı hazırlamaq cəhdləri uzun müddətdir ki, davam edir. Genetiklər tərəfindən diş sağlamlığında əsas rolu olan bir neçə gen və onların kodladığı zülallar müəyyən edib. Preparat USAG1 zülalını bloklayaraq yeni dişlərin əmələ gəlməsini tənzimləyir. Yapon tədqiqatçıları siçanlar üzərində sınaq keçirib. Nəticədə heyvanların yeni dişləri çıxmağa başlayıb. Artıq bir neçə müddət sonra tədqiqatçılar unikal dərmanın klinik sınaqlarına başlamağı planlaşdırır. Dərman ən az bir dişi olmayan 30-64 yaş arası 30 sağlam insana vena daxili tətbiq olunacaq. Araşdırma New Science-da dərc olunub. Görmə və eşitmə məhdudiyyəti olan insanlar üçün yeni ixtira, yeni cihazlar vasitəsilə insanlar artıq beyin funksionallığını daha da aktivləşdirməklə həm görə, həm də eşidə biləcək ekranlarda gördüyünüz bu cihazlardan danışıram.
görmə və eşitməni əvəz edən cihazlar icad olunub. Avadanlıq Rusiyanın əsas sənaye sərgisi İnapromda təqdim edilib. Cihazlar kör, kar və kar-kör insanların həyatını asanlaşdıracaq. 2019-cu ildən üzərində işlənilən bu iki cihazdan biri eşitməni, digəri isə görmə qabiliyyətini bərpa edir. İnsan siqnalları hisslər vasitəsilə deyil, beyin vasitəsilə alır. Eşitmə cihazının nitq prosesoru səsi yazır, onu dəyişir və dərinin altında tikilmiş modula ötürür. Vizual implantla isə insan qarşısındakı obyektə uyğun olaraq onun konturlarını və bir sıra işıq şualarını görə biləcək. Belə koxlear neuroimplantlar bütün dünyada hazırlanır. Sınaqdan keçiriləndən sonra şirkət 2026-2027-ci ilə qədər vizual neuroimplantın tədarükünün artıq pulsuz olacağını planlaşdırır deyə layihənin meneceri izah edib. Əgər ailə qurduqdan sonra bir il müddətində, ən azından 6 ay müddətində bir-birinizin yeni vərdişlərinizə tap gətirə bilirsinizsə, deməli, çox güman ki, daha uzun müddət bir yerdə yaşaya biləcəksiniz. Yox, bu çətin mövqedə, bu çətin zamanda əgər bir-birinizə alışma prosesi getmirsə, o zaman ailənin uzun müddətli olmağı şübhə altındadır. Bu barədə Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya danışıb. Birlikdə baxaq. Bir çox elmi araşdırmalar sübut edir ki, yeni ailə quran cütlüklərin bir-birinin dəyərlərini, vərdişlərini öyrənməsi və qəbul etməsi ən az 6 ay müddət alır. Bu fikri Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya deyib. 6 aya dək insan elementar olaraq yeni həyat qurur. Tutalım ki, oğlan, hə? O evdə bir cür yeməklər yerdi, həyat yoldaşı başqa cür bişirir. Hətta o belə, o miyar belə insanın uyğunlaşmasına hardasa problem yaradır. Yeni, hə, həm hormonlar dəyişilir, mühit dəyişilir, yemək dəyişilir. Coğrafik olaraq bir xanım, əgər oğlan, hə, məsəl üçün, öz şəraitini dəyişdirməyib, xanım gəlib bunların evinə. Hə, indi Allah qismət eləsin ki, hamısında öz evləri olsun və yaxud ikisi başqa yerə gedib. Coğrafik olaraq hətta mühiti dəyişdiriblərsə, bu uyğunlaşmanı, yəni stresi müqaviməti aşırı başlayır istifadə etməyə. Stresi müqavimətlə istifadə olanda bunun əlamətləri var axı, emosional adam qeyri-stabil olur, intellektual adam başlayır, kognitiv funksiyalar deyirik də, idrak funksiyaları başlayır elə bil sanki zəifləməyə, insan konsentrasiyanı azalır, davranışında müxtəlif problemlər yaranır hə, və bunlar əks olunur əgər biz yeni bir ailə qururuq, o da bir birlikdir, təzə birlikdir, biz bunu dəstək eləməliyik, eyni zamanda mənim stresi müqavimətim azalıbsa, məhz münaqişələr onda başlayır. Ona görə də eləmə statistika Azərbaycanda göstərir ki, 4-də 1-i nigah 1 ilə dək pozulur. Statistika onu bildirir bizə. 25% dözə bilmir. Aşmır o etapı. Bir-birinə xoş münasibət bəsləyən, qarşılıqlı hörmət hissini qorumağı bacaran, idraki səlis, valideyn tərbiyəsi alan insanlar sağlam birliyi yaratmaq üçün ailə qurduğunu dərk etməli və hər kiçik münaqişədə ailəni dağıtmamağa çalışmalıdır, deyə psixiatr Həlimə Qəmərlinskaya vurğulayıb. Çinlilər kofenin insanlara məlum olmayan yeni faydasını aşkarlayıblar. Baxaq görək, Çinli tədqiqatçılar hansı maraqlı araşdırma nəticəsində yeni qənaətə gəliblər ki, məhz kofe insanın ömrünü daha çox uzadır, xüsusilə də oturaq həyat tərzi olanların. Qəhvənin bilinməyən faydaları ortaya çıxıb. Çinli tədqiqatçılar qəhvə haqqında yeni məlumatlar açıqlayıb. Dərc edilən son hesabatda qəhvə istehlakının ölüm ehtimalını azaltdığını müəyyən edilib. Soochow Universitetinin tədqiqatçıları Amerika Birləşmiş Ştatlarında 10639 nəfərin məlumatlarını araşdırıb. Nəticə hər kəsi təəccübləndirib. Qəhvənin 8 saatdan çox oturaraq həyat tərzi olan insanlarda ölüm riskinin daha az qəhvə içənlərlə nisbətən 1,58 dəfə aşağı olduğunu ortaya çıxarıb. Araşdırmalar sübut edir ki, müntəzəm qəhvə istehlakı güclü antioksidant xüsusiyyətlərinə görə xroniki xəstəliklərdə müalicəvi xarakter daşıyır.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha çox tibb xəbəri oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitalıdır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.